Çox mühüm bir mövzudur. Azərbaycan-Çin münasibətləri və dövlət başçımızın dövlət səfəri bir sıra mühüm hadisələrlə yadda qaldı və ən önəmli məsələ dövlətlərarası sənədlərin imzalanmasıdır. Çünki bundan bir il öncə münasibətlərimizi strateji tərəfdaşlıq səviyyəsində biz qaldırmışdıq və bu bəyanat, eləcə də imzalanan digər sənədlər hərtərəfli strateji tərəfdaşlıq münasibətlərini formalaşdırır. Yəni burada təkcə təhlükəsizlik, siyasi, iqtisadi deyil, bütün sahələr bu münasibətlərə cəlb olunub, kosmik fəzada müştərək fəaliyyətdən, əməkdaşlıqdan tutmuş investisiyalara, sənayeyə, elm, texnologiya, süni intellekt və bu dövrün çağırışlarına cavab verən münasibətlər sistemi formalaşacaq. Və belə demək mümkündürsə, artıq münasibətlərin normativ hüquqi bazası mövcuddur. Bu möhkəmlənib. İndi isə qarşıdakı dövrdə biz onun implementasiyasını izləyəcəyik. Hansı formada bu həyata keçiriləcək? Hansı statistik göstəricilərlə yadda qalacaq? Ticarət dövriyyəsi hansı formada inkişaf eləyəcək? Bu qarşıdakı dövrün məsələlərini əhatə eləyir və hazırda Çin Azərbaycan ticarət tərəfdaşlığında 4-cü pillədədir. Bu mühüm göstərici sayıla bilər. İndi ola bilsin ki, bu sənədlərin və dövlət səfəri nəticələri olaraq bu rəqəmlərdə bir qədər artımı və Çinin Azərbaycanla tərəfdaşlığında daha üst pillələrə qalxması prosesində izləyə bilək. Çünki əhatəli sənədlər bunu deməyə əsas verir. Əgər bu sənədlər üzərində praktiki iş həyata keçiriləcəksə. O ki, qaldı orta dəhlizə. Orta dəhlizin həyata keçirilməsi ilə bağlı Azərbaycan uzun illərdir ki, fəaliyyət göstərir. Yəni, sanki biz öz addımlarımızla, inşa etdiyimiz layihələrlə, onların istifadəyə verilməsi ilə hazırki Çin-Azərbaycan münasibətlərini və qlobal mənada Şərq-Qərb arasında bağlantıları özümüz formalaşdırırdıq. Yəni, bu prosesi heç kimin diktəsi ilə yox, müstəqil xarici siyasət yürüdərək xalqın rifahına əsaslanan geopolitik addımlarla biz bunu icra etmişik. Məsələn, uzaq görənlik, praqmatik siyasətin elə əsas göstəriciləri də bunlardır. Məsələn, Ələt beynəlxalq dəniz ticarəti limanı, azad iqtisadi zonanın inşa olunması, Bakı-Tbilisi-Qars dəmir yolu xətti, şimal-cənub nəqliyyat dəhlizi və eləcə də hazırda inşası davam edən Horadiz-Ağbənd, hansı ki, Zəngəzur dəhlizi kimi biz bunu adlandırırıq, avtomobil və dəmir yolu. Ona alternativ olan Araz dəhlizi, hansı ki, Araz çayı üzərindən körpülər inşa olunur. Yəni, burada bir qlobal mənada da nəqliyyat arteriyaları uğrunda bir savaş gedir. Biz bunu istəsək də, istəməsək də bu proses davam edir. Hətta bu əsrlər boyunca belə olub. İndi isə yeni dünya nizamında dəhlizlərin əhəmiyyəti daha da artıb. Məsələn, G7-nin sammitində xatırlayırsınızsa, Biden administrasiyası dövründə Səudiyyə Ərəbistanı, İsrail, Avropa İttifaqı, ABŞ arasında bir dəhliz, hətta onu əsrin müqaviləsi adlandırdılar. Biden da bunu çox yüksək təmtəraqla qeyd elədi. Amma orta dəhlizin hazırda aktuallığı daha da artıb. Çünki Rusiya-Ukrayna müharibəsinin yaratdığı reallıqlar, Rusiyaya qarşı tətbiq olunan sanksiyalar, cənub qonşumuz İrana qarşı uzun illərdir tətbiq olunan sanksiyalar bu marşrutu aktuallaşdırır. Biz Mərkəzi Asiyada baxsaq, orada da bir mübarizə vardır. Baxmayaraq ki, Türk dili bizim qardaş dövlətlərdir. Orada Tacikistan, Çin, Əfqanistan hansı ki, mühüm geostrateji əhəmiyyətə malikdir. Bir budaq sanki Qazaxıstan istiqamətindən hərəkətə keçir, digər Əfqanistan üzərindən, biri isə cənub yolundan. Amma bunların hamısının ümumi qovşağı Cənubi Qafqaz və Azərbaycandır, Xəzər üzərindən. Çünki İran ilə bağlı məsələ aydındır və Çin üçün daha sabit və təhlükəsiz nəqliyyat bağlantılarının formalaşdırılmasıdır. O cümlədən də, bax, biz burada artıq geopolitik məsələləri görürük. Çin üçün təhlükəsizliyin təminatı, öz yüklərinin daşınmasında sabitliyin olması çox önəmlidir. Yəni, əgər bu coğrafiyada davamlı üzücü müharibələr olacaqsa, bu rentabelli olmayacaq. Biz qlobal mənada iqtisadi zərərlərlə özləşəcəyik. Yəni, yeni geosiyasi reallıqlardan Azərbaycan da təklif etdiyi kimi bütün dövlətlər yararlana bilər və burada müştərək işbirliyi, tərəfdaşlıq və iqtisadi fayda formalaşa bilər. Ona görə də biz bəyanata baxanda sanki Azərbaycanın narrativləri üzərində orada bəzi ştrixlər var idi. Məsələn, tutaq ki, orada qeyd olunur ki, Azərbaycanın təklif etdiyi sülh gündəliyini Çin qəbul edir.
Bu Azərbaycan-Ermənistan münasibətlərinə aiddir. Üstü örtülü bunu belə oxumaq olar. Yəni, Və Cənubi Qafqazda geosiyasi oyunlarla bağlı mövqeyini orada ifadə edir. Geosiyasi oyunlar deyəndə biz nə nəzərdə tuturuq? Ermənistanın silahlanması, ayrı-ayrı güc mərkəzlərinin Ermənistanda revanş dalğasını qaldırması və müharibəyə tətikləmə kimi bu prosesləri izləyirik. Çin bunu qəbul etmir və bunu rəsmi dövlət sənədinə daxil edir. Ümumiyyətlə, bu imzalanan sənədlərin hesab edirəm çox yüksək siyasi çəkisi vardır və eyni zamanda orta dəhlizin də istifadəyə verilməsi ilə bu mal və tədarük zəncirində Azərbaycanın qlobal əhəmiyyəti artır. Çünki orada belə bir fikir də var ki, Çin-Avropa-Çin, yəni bu nəqliyyat axını bir tərəfli qaydada olmayacaq. Yəni iki tərəfli biz tranzit gəlirlər əldə edə bilərik. Ona görə də ölkəmizin geopolitik aktor kimi də beynəlxalq nüfuzu artır.